Dünyanın ən hündür binası Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində yerləşir. Bürc Xəlifə dünyada indiyə qədər inşa edilmiş ən yüksək bina hesab olunur. Hündürlüyü 828 metr, mərtəbələrinin sayı isə 163 olan göydələnin ümumi dəyəri təxminən 1,5 milyard dollardır. 2004-cü ilin 21 sentyabrında inşasına başlanan Bürc Xəlifənin tikintisində 330 min kub metr betondan, 39 min ton armaturdan istifadə olunub. Binanın ərsəyə gəlməsi üçün isə 22 milyon saat çalışılıb. Dünyada ən hündürə qalxan və ən sürətli liftlər də bu binada işləyir. Bürc Xəlifənin 158-ci mərtəbəsində dünyanın ən yüksəkliyində yerləşən məscidi, 76-cı mərtəbəsində ən hündür üzgüçülük hovuzu və 122-ci mərtəbəsində restoran fəaliyyət göstərir. Kompleks daxilində otellər, evlər, ofislər və ticarət mərkəzləri yerləşir. Göydələnin şüşələri günəş şüalarının qarşısını alaraq daxildə optimal temperatur rejiminin saxlanmasına şərait yaradır. Binanın damının sahəsi 17 futbol meydançasının sahəsinə bərabərdir. Aşağı hissəsində Dubayın musiqili fontanı yerləşir. Fontan 6600 işıq mənbəyi və 50 rəngli projektorla işıqlandırılır. Fontanın uzunluğu 275 metr, hündürlüyü isə 150 metrdir. Binanın açılış mərasimi 2010-cu ildə baş tutub və mərasimdə 60 min qonaq iştirak edib. Onu da xatırladım ki, dünyanın ən hündür binası olan Dubayın Bürc Xəlifə göydələni öz titulundan məhrum ola bilər. Belə ki, Səudiyyə Ərəbistanının Ciddə şəhərində 1 kilometr hündürlüyündə qüllə tikilməkdədir.